Yolun var olsun. Abi. Sağ ol qardaş. Saqqalım abi də gəldi. Maşallah. Həmişə təmizlikdə şair. Əli iş bundan sonra. Bəli. Bəli. Bir dəqiqə sükut var açılışda. Vətən anadır, qorumalıyıq torpağı hər qarışda. Ey vətən uğrunda gedən şəhid, məni bağışla. Mən suistimadıva bulaqdan sonra tanıdım səni. Mən suistimadıva bulaqdan sonra tanıdım səni. Dəyərli izləyicilər, bildiyiniz kimi Miray balamızı bir neçə aydır ulserativ kolit xəstəliyindən müalicə elətdiririk. Bağırsağındakı sancılar təbii ki dözülməzdir. Məcbur olub paylaşırıq. Halımızdan anlayıb dəstək olan, dua edən hər kəsə təşəkkür edirəm. Ümid edirəm ki, bizi başa düşəcəksiniz bu Ramazan günlərində dəstəyinizi əsirgəməyəcəksiniz. Allah heç kimə bizim kimi çarəsizlik nəsib eləməsin. Kömək olan, olmayan hər kəsə ancaq xoşbəxtlik arzu edirəm. Biz də təbii ki, balamızı xilas eləmək istəyirik. Ona görə sizdən maksimum şəkildə dəstək olmağı rica edirəm. Ümid edirəm ki, harayımıza səs verəcəksiniz, dəstək olacaqsınız, dua edəcəksiniz. Öncədən hər birinizə təşəkkür edirəm.